Naxçıvan Muxtar Respublikasında 2011-ci ildə insan hüquqlarının söz və ifadə azadlığının kobud şəkildə pozulması, dövlət müəssisələrində işləyən insanların iməcilik adı altında istismarı, insanların hüquq mühafizə orqanları tərəfindən işgəncələrə məruz qoyulması, öldürülməsi, hüquq müdafiəçiləri, jurnalistlər və siyasi partiya fəallarının təqib edilməsi ilə yadda qaldı. Belə ki, fevralın 13-də Naxçıvan şəhərində Muxtar Respublikası sakini Nadir Məmmədovun idarə etdiyi VAZ-21011 markalı avtomobil heç bir qaydanı pozmadığı halda yol polisi əməkdaşları tərəfindən saxlanılıb. Ona avtomobilin güya çirkli olduğunu əsas gətirərək cərimə protokolu yazılıb. Protokola imza atmaqdan imtina etdiyi üçün vətəndaşın sənədləri yol polisləri tərəfindən götürülüb. Nadir Məmmədov yol polisinin qanunsuzluqları ilə bağlı mətbuatı məlumatlandırıb və Prezident İlham Əliyevə müraciət edib. Polisdən şikayət etdiyi üçün o, Muxtar Respublika Daxili İşlər Nazirliyinə çağırılıb və şəxsən Nazir Əhməd Əhmədov Nadir Məmmədovu təhqir edib, ona sillə və təpik zərbələrə indirib, 3 barmağını kəlbətinlə əzib. Mayın 13-də Naxçıvan şəhər bir sayılı polis bölməsinin 3 əməkdaşı qanunsuz istədikləri pulu vermədiyi üçün şəhər sakini Əsədov Vilayət Musaoğlunu polis bölməsinə gətiriblər. Polislər Əsədovun qolunu qandallayaraq özündən gedənə qədər döyüblər. Nəticədə vətəndaş ciddi bədən xəsarətləri alıb, sol ayağı qırılıb. İyulun 5-də 20 ildir ki, blokada şəraitində yaşayan Naxçıvan Muxtar Respublikasında əhalinin durumu və yaşam tərzi haqqında reportaj hazırlamaq üçün bir neçə günlük səfərlə Naxçıvana gedən Azərbaycan Xarici İşlər Nazirliyində akreditə olunmuş Almaniyanın tanınmış qəzeti Frankfurter Allgemein Zeitungun Moskva bürosunun müxbiri siyasi şərhçi Mikhail Ludwig bir gündən sonra işini yarımçıq dayandıraraq Muxtar Respublikanı tərk etməyə məcbur olub. Buna səbəb yerli hakimiyyətin onun işinə mani olması, jurnalistin izlənməsi və sərbəst hərəkət etməsinin məhdudlaşdırılması olub. İyulun 15-də yerli hakimiyyət Mikhail Ludwig'ə Muxtar Respublikada reportaj hazırlamağa kömək edən RATİ-nin əməkdaşı jurnalist Həkim Eldostu Mehdiyevin Şəru rayonunun Cəlilkənd kəndindəki evinə elektrik enerjisinin verilməsini dayandırıb. Buna səbəb kimi onun elektrik enerjisindən qanunsuz istifadə etməsi göstərilib. Daha sonra jurnalistə qarşı enerji oğurluğu ittihamı ilə cinayət işi açılıb və Şəru rayon məhkəməsinin hökmü ilə o günahkar hesab edilərək 1054 manat cərimə edilib. İyulun 27-sində Nehrəmlilərin keçirmək istədikləri aksiya zamanı döyülən AXCP Naxçıvan rayon təşkilatının sədrəvəzi Yaşar Bağırsoy və qardaşı Zeynalabdin Bağırzadə izahatları alınmaq bəhanəsi ilə Babək rayon polis şöbəsinə dəvət olunsalar da 2 gün polisdə saxlanılıblar və orada döyülüblər. İyulun 29-unda azadlığa buraxılan hər iki şəxsin sağlamlığında ciddi problem yaranıb. Polis şöbəsində döyülərkən aldıqları zərbələrdən Yaşar Bağırsoyun sol gözü görmə qabiliyyətini itirib. Böyrəkləri zədələnib, Zeynalabdin Bağırzadənin isə eşitməsi zəifləyib, qabırğaları qırılıb. Avqustun 24-də heç bir sənəd təqdim etmədən özlərini Naxçıvan Muxtar Respublikası Milli Təhlükəsizlik Nazirliyinin əməkdaşları kimi təqdim edən şəxslər Culfa rayonunun Ərzin kənd sakini 1980-ci il təvəllüdlü Turaz Zeynalovun evində axtarış aparıblar və Turaz Zeynalovu özləri ilə Muxtar Respublika Milli Təhlükəsizlik Nazirliyinə gətiriblər. Avqustun 28-də Turaz Zeynalovun meyti valideynlərinə təhvil verilib. Qohumlarının mətbuata təqdim etdiyi video görüntülərdən Zeynalovun istintaq təcridxanasında işgəncələrdən öldürüldüyü bəlli olub. Qohumlarının dediyinə görə Naxçıvan havalimanında fəhlə işləyən mərhum Turaz Zeynalovu dövlətə xəyanətdə ittiham edirmişlər. Naxçıvan Muxtar Respublikasında insan hüquqlarının kütləvi şəkildə pozulması, xüsusilə Turaz Zeynalovun qətlindən sonra sentyabrın 12-sində RATİ-nin təşkilatçılığı ilə Norveçin Xarici İşlər Nazirliyinin maliyyə dəstəyi ilə Azərbaycanın aparıcı media qurumlarının redaktorları, tanınmış hüquq müdafiəçiləri və jurnalistlər Naxçıvana səfər ediblər. Qonaqlar rəsmi dövlət qurumları ilə görüşmək istəsələr də bu baş tutmayıb. Milli Təhlükəsizlik Nazirliyində bəzi media orqanlarının Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbovun əleyhinə yazdıqları, ombudsman aparatında isə jurnalistlərin və hüquq müdafiəçilərinin qabaqcadan qəbula yazılmadıqları bəhanə edilərək hüquq müdafiəçiləri və redaktorlarla görüşdən imtina edilib. Daha sonra isə Daxili İşlər Nazirliyinin İctimai Təhlükəsizlik İdarəsinin rəisi Əziz
Əyyubov ambusman aparatından şikayet edildiği için qonaqlardan Naxçıvanı tərk etmelerini tələb edib. Artıq 4 ildir Muxtar Respublikada insan haqları və kütləvi informasiya vasitələrinin monitoringi layihəsini icra edən RATİ-nin Naxçıvandakı əməkdaşları Həkim Eldostu Mehdiyev və Elman Abbasova qarşı ən müxtəlif formalarda təzyiqlər davam edib. Habelə, RATİ əməkdaşları ilə çiyin-çiyinə çalışan Naxçıvan Demokratiya və Resurs Mərkəzinin rəhbəri Məlahət Nəsibovaya, Turan İnformasiya Agentliyinin əməkdaşı İlqar Nəsibov da təzyiq və təqiblərə məruz qalıblar.